Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həkimlərin əmək haqlarının artırılarak 1000 manata çatdırılması nəzərdə tutulur. Big As xəbər verir ki, bunu Mayın 2-sində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zahir Əliyev 2021-ci ilin yekunları və 2022-ci ilin ilk 3 ayı üzrə fəaliyyətlə bağlı keçirilən mətbuat konferansında deyib. O bildirib ki, tibbi ərazi bölmələrini idarə etmə birliyi publik hüquq şəxsinin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına dəyişikliklər edilməklə 31 ixtisas üzrə çalışan həkimlərin aylıq əmək haqlarının bütün məcburi tutulmalardan sonra tam məbləğinin 1000 manata çatdırılması nəzərdə tutulur. Bundan başqa, reanimasiya, intensiv terapiya və digər şöbələrdə çalışan həkimlərə həm gecə, həm də gündüz növbəsi zamanı tibbi xidmət göstərilən hər pasiyent üçün 5 manat ödəniləcək.